Massachusetts Technology Institute eramızdan əvvəl 4-cü ildən başlayaraq eramızın 2010-cu ilinə qədər olan tarixi məlumatları toplayıb maraqlı bir təhlil etmişdir. Bu təhlil son 6000 il ərzində ən çox müzakirələrə səbəb olan insanların kimliyini müəyyən etmək olmuşdur. Haqqındakı məlumatların 25-dən artıq dilə tərcümə edildiyi bu tarixi şəxsiyyətlər son 6 eranın ən məşhurları olaraq seçilmişdir. Qədim Yunan filosofu Aristotel fəlsəfə, məntiq, psixologiya, fizika, biologiya, tarix, etika, estetika və siyasət kimi fundamental məsələləri də tədqiq etmişdir. Tarixdə 100 ən çox öyrənilmiş şəxsiyyətlər siyahısına daxil edilib. Makedoniyalı İskəndərin tərbiyəçisi və Afinada Likey fəlsəfə məktəbinin təsisçisi olmuşdur. Konfutsi, qədim dövr Çin filosofu və mütəfəkkiridir. Çin fəlsəfə sisteminə onun qədər təsir göstərmiş başqa filosof tapmaq çətindir. Bu təsir o qədər güclü olmuşdur ki, Konfutsionizm adlı yeni bir dinin yaranmasına səbəb olmuşdur. Sonradan ona 100 min nəslin atası kimi görkəmli bir adın verilməsi də bunu göstərir. Konfutsinin siyasi və etik görüşləri, şagirdləri tərəfindən tərtib edilmiş Lun Yui, yəni Söhbətlər və Mülahizələr kitabında istifadə edilmişdir. Konfutsilik eradan əvvəl 2-ci əsrdə Çində rəsmi ideologiya kimi qəbul olunmuş, dövlət dini rolunu oynamışdır. Çinlilərin dünya görüşünə və həyat tərzinə əsaslı təsir göstərmiş və indi də göstərməkdədir. Leonardo di Ser Piero da Vinci Avropa intibat dövründə yaşamış ensiklopedik, alim, riyaziyyatçı, mühəndis, ixtiraçı, rəssam, heykəltaraş, memar, musiqiçi və yazıçıdır. İtaliya intibahının rəmzi sayılan universal insan tipinin ən parlaq nümayəndəsidir. İkinci minilliyin adamı seçilmişdir. İsa Məsih, xristiyanlıqda Allahın bədənli mücəssəməsi hesab edirlər. Həmçinin Məsih, nəzarətli, insanoğlu, xilaskar və s. adlandırırlar. Makedoniyalı İskəndər, qədim Yunanistanın, Makedoniya çarlığının hökmdarı və Arkadlar sülaləsinin nümayəndəsidir. Eramızdan əvvəl 356-cı ildə Pellada doğulan İskəndər, atası Makedoniyalı 2-ci Filipin ölümündən sonra 20 yaşında taxta çıxmışdır və 30 yaşına qədər qədim dünyanın ən böyük imperiyalarından birini qurmuşdur. O döyüşdə məğlub edilməz idi və tarixdəki ən müvəffəqiyyətli hərbi komandanlardan biri hesab edilirdi. Qədim Roma imperiyasına siyasi xadim, sərkərdə, yazıcı olan Yuli Sezar, Makedoniyalı İskəndərdən sonra dünyanın ikinci zəka və hərb möcüzəsi sayılır. Dərcə qılıncı və qələbələrinə görə yox, ağılına, idrakına görə də onun tayı bərabəri olmayıb. Təsadüfi deyildir ki, bütün səfər və yürüşlərində onun ayrılmaz yoldaşlarından biri də İskəndərin kiçik mərmər büstü olmuşdur. Pifagor, qədim Yunan idealist filosofu, Sokratın tələbəsi və Aristotelin müəllimidir. 30-dan artıq fəlsəfi dialoqun müəllifi olmuşdur. Platon aləmə idealist baxışı müdafiə etməklə dövrünün metalist təliminə qarşı mübarizə aparmışdır. Sokratın, Pifagorçuların, Parmenidin və Heraklitin təlimlərindən geniş istifadə etmişdir.